Salam dostlar. Bu gün çox pis bir hadisə yaşamışıq. Təəssüflər olsun ki, mən çalışmışam. Mən həmişə sülh adamıyam. Çalışıram problemləri biraz sülh yolu ilə həll edim, amma təəssüflər olsun ki, bu sülh yolu ilə həll olan bir məsələ deyil. Bu gün bizim ailə maşınını pikapı passiki mənim qayınatam tərəfindən alınmışdır və bizim ailəyə verilmişdir və biz həmin pikapla uşaqlarımızı məktəbə aparırdıq. Yəni evin məşğullərini həll eləyirdi, iş məsələlərini və pikap çox ideal vəziyyətdədi. Çox gəşəng bir pikapdı. Yəni 2011-ci ilin maşınına baxmaq çox gözəl bir vəziyyətdədir. 10 şəkillərini də əlavə eləyəcəm. Bu gün Qaxı polis tərəfindən saxlanmışdır. 820 99 YP 824 patrolu ilə saxlanmışdı və Rafiq adında bir Rafiq adında bir polis əməkdaşı maşını musadirə olunur deyərək ki səfərbərlik üçün maşın musadirə olunur, onu Balakan postuna apardı. Orada da bir 20-25 dənə pikapımız pikap pikap var idi. Yəni pikapımız deyəndə Azərbaycan pikapları var idi. Şəxsi adamlara məxsus olan Mən indi bir dənə sualım var. Əgər bu dövlət tərəfindən müsadirə olunursa, niyə görə heç bir akt olunmadı, heç bir sənəd olunmadı? Niyə görə internetdə bu barədə danışmırlar? Niyə görə ıı, açıq pressiyada bu verilmir? Bu bir, ikincisi, belə şey də olsa da, niyə görə bu öz əksini normativ aktlarda tapmır? Konstitusiyada yazılıb ki, hər bir insanın mülkiyyət hüququ var. Mən başa düşmədim ki, yəni mənim mülkiyyətimdirsə bu, kimsə gəlib həmin mülkiyyəti məndən alıb qanunsuz yola yol olan alıb ıı, necə ola bilər yani? Siz məni bu gün siz mənim maşınımı saxlayırsınız yolda alırsınız, sonra mənim evimə girəcəksiniz. Mən başa düşmürəm buna. Heç bir akt vermədilər, heç bir sənəd vermədilər. Deyirlər ki, yuxarıdan göstəriş gətir gəlib. Deyirlər ki, kim göstərişi verib? Deyirlər yuxarıdan verilib. Tras komandiri deyib ki, yuxarıdan verilib. Deyirəm tras komandiri deyib, problemdir. Sənəd verin bizə. Nə səbəbdən siz bunu edirsiniz? Deyirlər ki, səfərbərlik üçün. Dədim, başa düşdüm. Sənəd verin, akt verin. Niyə görə? Nə səbəbdən? Bu gün də bir neçə dənə dostum da günərzinə zəng eləşmişdi. Eşitmişik ki, indi bilmirəm bu düzdür yox, 2-2 qapılı cipləri də saxlayırlar. Cipləri də saxlayırlar və həmin maşınları ə, hansısa bir cərimə meydançasına və sair aparırlar orda ki, bu maşınlar əskerliyə gedir. Başa düşmədim. Mən biləni bu maşınlar dövlət balansında olan təşkilatlardan götürülməlidir. Dövlət olan təşkilatlardan. Bugünkü gündə Sokarda bir 300-400 dənə pikap var. Bugünkü gündə Azneftdə bir 100-150 dənə Land Cruiser, 200-100-lər var. Ondan savadır. Bəzi məmurlar, həmin o polis məmurları hərəsinin garanajında bir Geninwagen-lər var. Siz cəmaatan mülkünü niyə görə gedirsiniz? Mənim siyirsiz. Niyə görə belə qanunsuz bir hərəkət edirsiniz? Mən bunu başa düşə bilmirəm. Əgər həqiqətən dövlətin mənim pitqabımda ehtiyacı varsa, bunu bir çevrilsəm şəkildə olunur da. Belə yolun ortasında saxlayaraq, malı boşaldaraq, malı göndərərək, maşını götürüb aparmazlar Beyləqan e, Bakıən postuma. Dayanıb? Yəni, Bunu başa düşə bilmirəm. Çünki bu normativ aktlarda yoxdur. Siz çalışırsınız, qanunda bir boşluq tapırsınız və onu bağlayasınız, amma əvvəla siz o boşluğu tapın, sonra o boşluq mən hərəkət edin. Nəyinki hərəkət edirsiniz, sonra boşluğu axtarırsınız. Siz niyə görə cəmaatın mülkiyyətinin mülkiyyətinə sahib düşmək istəyirsiniz? Kim sizə bu fürsəti verib, imkanı verib. Siz kiminsə, hansısa böyük bir vəzifəli şəxsin qabağında bonus qazandırmaq üçün adi vətəndaşları niyə görə incidirsiz? Nə səbəbdən? Neçə dənə dövlət təşkilatları var, neçə dənə dövlət orqanizasiyaları var, varı varı orqanizasiyaları var. Hansı ki, dövlət büdcəsinə olaraq yaşayırlar. Hansı ki dövlət büdcəsindən maşınlar alınır onlara, mülkiyyət alınır. Mənim üçün problem deyil maşını verməyə. Dövlətə lazımdırsa, həmin vəziyyətə lazımdırsa bu məsələni həll etməyə problem deyil. Mənim başqa pikapım da var, maşığa maşınım da var, mən onu verərəm. Amma gül kimi maşını saxlayasınız. Görürsüz ki, bu ailə maşınıdır. Maşından düşürdüb, şovveri düşürdüb, maşını götürüb Bayraqan postuna aparmağı. Bu nə qədər düzdür. Nə qədər buduzdur? Niyə görə siz cemaati elə eləyirsiniz ki, cemaat axırda bessin? Niyə görə məcbur eləyirsiniz ki, cemaat üzünü döndərsin bu ölkədən. Cəmaət niyə görə istəsin ki, qaçsın bu ölkədən? Niyə görə bu şəraiti yaradırsınız siz? Ağı biz hamımız Azərbaycanlıyıq. Düşman Cərahədin o tərəfindədir, bu tərəfində deyil. Biz eyni millətik, eyni qanddan daşıyırıq. Başa düşmürsüz siz bunu? Bunu səvrli şəkildə eləməy lazımdır. Qayda-qanun çərçivəsində və qayda-qanun hər şey qanunda var. Heç bir dövlətdə şəxsi maşın müsadirə olunmur. Birincisi dövlət orqanlarının, dövlət təşkilatlarının maşınları gedir. Nə səbəbdən siz bunu edirsiniz? Xahiş edirəm, hamı bölüşsün və biz bu suala cavab tapaq axırki